Hamıya salam. Əgər sizdə də online yeni smart tipli Azərişıqın sayğacılarındandırsa, siz də nə baxsa bu kimi problemlə qarşılaşacaqsınız. Deməli, əgərlərimi siz bilmədən online şəkildə öz kartınıza, onun üzərindəki abunə kodunuza ödəniş etmisinizsə, o zaman siz kartı sayğaca taxanda və onu pul kimi köçürmək istəyəndə bu sizdə alınmayacaq və USE hərflərindən ibarət bir səhv gələcək. Yəni ki, kart boşdur. Bu zaman siz Azərişıqın qaynar xəttinə və digər nömrələrə zəng edəcəksiniz. Uzun-uzadı gözləmələrdən sonra yetəri nəticəni əldə etməyəcəksiniz və sizə işinizi, gücünüzü, qızıl vaxtınızı ayırıb ünvanınıza yaxın olan Azərişıqın idarəsinə yaxınlaşmağı təklif edəcəklər. Ancaq bunun bir qısa, rahat yolu var. Neyləyəcəksiniz? Siz bu zaman öz kartınızı emanat vasitəsilə aparata taxaraq adi qaydada abunə kodunuzu daxil etmədən ödəniş edəcəksiniz. 1 manat, 2 manat, 5 manat fərqi yoxdur. Və bu zaman sizə qəbz çıxacaq. Həmin qəbzdə məbləğ necə görsənəcək? Tutaq ki, 2 manat yükləmişsinizsə, onlayn şəkildə yüklədiyiniz məbləğin üzərinə gələcək. Məsəl üçün, 10 manat yükləmişdiniz. Karta sayğaca onu daxil edə bilmirdiniz. USE yazılan bir xəta gəlirdi. Ancaq həmin o 2 manatı tutaq ki, yüklədikdən sonra orada 12 manat əmələ gələcək və siz onu öz aparatınıza, sayğacınıza taxaraq yükləyə biləcəksiniz və heç bir yerə getməyə ehtiyac olmayacaq. Hamınıza uğurlar, işıqsız qalmayın.